Salam, hər vaxt xeyir, hörmətli izləyicilərimiz. Bugün sizə Masazır qəsəbəsindən yeni bir həyət evi çəkib göstərəm. Ev yerləşir Masazır qəsəbəsində 533 nömrəli marşrutun 50 metrlik məsafəsində yerləşir. Şəxsi istifadə üçün tikilib. 3 sotun içində inşa olunubdur. 7 daş kürsülüdür. Quruq cüt daşla tikilib. Evin hər tərəfinə keçmək üçün yeri var. 7 daş kürsüldür, qeyd etdiyim kimi, quruq cüt daşla tikilib. Bura evin sağ hissəsidir. Bütün pəncərələr öz həyətinə baxır. Qiymət də çox münasib qiymətə satılır. Videonu sonuna qədər izləyin. Sənədi, kupçadı, qaz, su, işıq daimidir. Evin içində də keçəcəyik. Evin içi ilə də daha ətraflı tanış olacaqsınız. Burada isə evin sol tərəfidir. Sol tərəfində də belə bir boş yeri var. Yəni bu boş torpaq olan yerlərdə qəşək gül, çiçək, ağac əkməyə olar. Evin arxa tərəfidir, arxa tərəfinə də keçmək olur. İndi sizə keçəcəm evin içinə. Evin içi ilə daha ətraflı tanış edəcəm sizi. Yəni həyəti genişdir, yəni hər cür şərait qurmaq olar, pisetka qurmaq olar. Qəşək gül, çiçək, meyvə ağaçları əkmək olar həyətində. İndi isə keçək evin içinə, evin çöl görünüşünə bir daha göstərim sizə. Evin içinə keçirik. Bura evimizin giriş hissəsidir, koridor hissəsi. Belə bir geniş koridoru var. Girişdə solda qonaq otağı yerləşir. Evin qonaq otağıdır. Ev böyük evdir, yəni burada yataq otağı yerləşir. Evin yataq otağıdır. Yataq otağı da genişdir. Polo, laminatlı kombi xətti var hal-hazırda da, yəni işləş vəziyyətdədir kombisi. Yəni quraşdırılıb kombi. Qaz, su, işıq daimidir. Ev özü, yəni böyük evdir. Burada yerləşir digər yataq otağı. Yəni həyətinə də gördüyünüz kimi evin içində də, yəni pəncərələr hamısı baxır öz həyətinə. Sanitar qoşağı ayrı-ayrılıqda yerləşir. Hamam otağı ayrıdır, sanitar qoşağı ayrıdır. Sanitar qoşağıdır. Və burada hamamıdır. Keçək mətbəxə. Mətbəxdə çəkib göstərim sizə. Bu da evimizin yerləşir qonaq otağı. Yəni quruq cüt daşla tikilib. Mətbəx mebeli və kombisi qalacaq evdə. Real alıcılara indirim olacaq. Əlavə yenə nə sualınız olsa zənşur və ətraflı məlumat alıb gəlib evə baxa bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Bugünə bu qədər. Sağ olun.